وذكر فإن الذكرى تنفع المؤمنين. Ramazan Allah müvəffəq eləsin hamımızı. Allah Təalanın razı qaldığı şəkildə Ramazanı keçirmək. Ramazan yəni böyük ibadətdir. Yəni demək olar ki, hamı bilir, çünki hər il təkrarlanır. Sadəcə təkrarlamaqda da fayda var. Allah da buyurur ki, "Vədəkkir fə innə zikrətən fəl müminin" sən xatırla, xatırlamaq həqiqətən müminlərə fayda verir. Ramazan da dəyəri böyükdür. Ramazan ayının. Çünki Ramazan ayında Şəhr-ü Ramazan əllədi unzilə fil Qur'an. Allah da buyurur ki, Ramazan ayı hansı ki, onda Qur'an nazil olmuşdur. Və həmçin Ramazan ayında ən əfsəl gün var, ən əfsəl gecə var. Bu da Qədir gecəsidir, hansı ki, min aydan xeyirlidir, min aydan. Ramazan ayında son 10 gecə var. İbn Teymiyyə deyir ki, rəhmə Allah, ilin gecələri içərisində ən əfsəl, ən xeyirli gecələr Ramazanın axır 10 gecəsidir. Ki, orada yəni Qədir gecəsi olduğuna görə və həmçin ibadətlər cəm olur. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hədisdə, hansı ki, minbərə çıxır, məşhur hədisdir. Minbərdə 3 dəfə amin deyir və sonra soruşurlar ki, ya Rasulallah, sən 3 dəfə amin dedin və deyir ki, Cəbrail mələk gəldi, mənə dedi ki, və üçündən birisi də olur ki, Ramazana yetişib günahları bağışlanmayanın üzü yerlə sürtülsün. Başqa rəvayətdə deyir ki, yəni cəhənnəmə girərək yəni uzaq olsun, üzü yerlə sürtülsün. Peyğəmbər sallallahu əleyhi və səlləm, məsələn Cəbrail mələk bəddua eləyir, Peyğəmbər sallallahu əleyhi və səlləm amin deyir. Yəni Ramazana yetişib günahları bağışlanmayan. Yəni, Ramazan bağışlamaq üçün fürsətdir. Yəni, bu qədər fürsətdən əgər insan istifadə edə bilmədisə, bağışlanmadısa, yəni, yerinə sürtürsün burnu. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, amin. Yəni, Ramazanı, amma Ramazanı, yəni, Allah təalanın sevdiyi kimi, razı qaldığı şəkildə Peyğəmbər sallallahu əleyhi və səlləm və sahabələr necə keçiblərsə, o cür keçirmək, birincisi Allahdan müvəffəqiyyətdir. Allahdan istəmək lazım, müvəffəq eləyən kimdirsə ondan istəmək lazım. Ən birinci duadır. Çünki hər bir şeydə Allahın müvəffəqiyyəti olmasa, insan yəni heç nəyə əldə edə bilməz. Ona görə ən birinci dua, yalvarmaq, Allahdan istəmək lazımdır. Allah Təala özündən istəyəndə sevir və üçün özündən istəyəni verir. Və sonra da səbəb kimi hazırlaşmaq lazım. Allah Təala Tövbə surəsində buyurur ki, وَلَوْ أَرَادُ الْخُرُوجَ لَا عَدُّ لَهُ عُدَّتًا. Yəni, o vaxt ki, münafiqlər döyüşə çıxmaq, yəni döyüşə getmirlər Peyğəmbər sallallahu əleyhi və səlləmlə birlikdə. Və sonra deyirlər ki, yəni biz istəyirdik, yəni belə müəyyən üzürlər, bəhanələr deyirlər. Allah Təala onları qınayır. Və deyir ki, əgər döyüşə çıxmaq istəsəydilər, onun üçün hazırlıq görərdilər, hazırlaşardılar. Yəni, bəzi ilm əhli, alimlər deyir ki, yəni, Ramazanı istəyən adam hazırlaşmalıdır. Əgər Ramazanı istəyirsənsə, hazırlaşmalısan ki, Ramazan çünki böyük ibadətdir, yəni elə bilə ay deyil. Yəni, sələflər görsən, gözləyərlə 6 ay dua eləyərdilər. Elə bilə şey deyildi, adam görsən, aylarla dünyavi bir şey üçün Allaha dua istəyir. Halbuki dünyadır, başındır və yaxud da nəsə bir şeydə. Amma ola görsə, Ramazana salamat sağ çıxmaq və Ramazandan sonra da Ramazanda etdiyi ibadətlərin qəbul olmasını aylarla dua istəyərdilər. Hazırlaşmaq da, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem görsən, Şaban ayında çoxlu oruc tutardı. Ramazan, indi Rəcəb ayıdır, Rəcəb ayının axırlarıdır.
Sonra gəlir Şaban ayı, sonra Ramazan. Ramazandan qabaq Şabanda oruç tutur və çoxlu Quran oxuyar və alimlər deyir ki, yəni insan, yəni Şaban ayında oruç tutaraq, Quranı çoxaldaraq hazırlaşmalıdır ki, Ramazanda çətin olmasın. Çünki Ramazan başlayanda adam oruca başlayır, görürsən Quran halsızlıq başlayır, nə bilim, yuxusu gəlir, yatmaq istəyir. İl boyu 11 ay, yəni vərdiş eləmədiyi şey birdən bir Ramazanda başlayır. Ona görə hazırlaşanda, Ramazana girəndə biraz rahat olur. Çünki Ramazandan qabaq necə sürət yığırsa, görürsən, o cürdə Ramazana girir. Çoxlu, əsas çox Quran oxumaq, və həmçinin gecə namazlarına vərdiş eləmək Ramazandan əvvəl. Çünki nə elədin Ramazanda, bilmirsən də gələk Ramazana sağ çıxacaqsan, yoxsa yox. İndi səbəb kimi düzdür, yaxşı olar ki, misal üçün, elə meçidə gedəsən ki, orada daha iman artır, orada ibadət daha yaxşıdır. Və həmçinin ümrə, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Ramazanda olunan ümrə mənlə birlikdə edilən həccə bərabərdir. Ramazan ümrəsi. Həmçinin Ramazanda etikaf. Etikaf səbəbdir də ki, insan etikafa girəndə istər-istəməz ayrılsan dünyadan, işlərdən, məşğul edən şeylərdən deyək ki, hansı ki, insan ibadətdən yayındırır. Amma yenə də müvəffəq eləyən Allah-u Teala.